Hüquqi dövlət olan Azərbaycanımızda vətəndaş hüquq və azadlıqlarının, o cümlədən qanunun alili prinsiplərinin gözlənilməsi çox təəssüf olsun ki, bəzi vəzifəli şəxslər tərəfindən qulaq ardına vurulur. Yaranan vəziyyət dövlətinə sədaqətlə bağlı olan vətəndaşları dövlətindən narazı salır. Belə ki, Füzuli rayonundan məcburi köçkün olan Səfərov Elçin Aydınoğlu, min bir zülümlə yaşamaq üçün inşa etdiyi tikilinin neft-qaz çıxartma idarəsinin əməkdaşları tərəfindən heç bir xəbərdarlıq edilmədən sökülməsindən şikayətlənir. Səfərov Elçin Aydınoğlu Füzuli rayonuna məcburi köçkün. Hal-hazırda da burada məskunlaşmışam 93-cü ildən. Mənim xəbərim olmadan giriblər içəri, bax bu qapını açıblar. Neft-qaz çıxartma idarəsinin əməkdaşları girib mənim xəbərim olmadan söküblər. Qanunsuzdur. Qoy, ham üçün qanunsuzdur. Kim olub? Nə adlarla? Neft şirkətinin işçiləri, mədən müdürü, Sokarın müdürü. Bunlar elifdi. Mən gəldim, gec idi. Mənə çatdılar, xəbər verdilər, mən gəldim gec idi. Söküb döymüşdülər yerə belə. Mən də özüm ağ bayraq götdüm, gedirdim prinzet aparatına. Bayraq meydanına kimi getmişəm. Bayraq meydanında məni polislər qoymadı. Tutdular üzümdən, gözümdən öpdülər ki, olmaz dayı. Qoymadılar. Gedirdim prinzet aparatına. Xahiş eləm sizdən. Respublika prokurorundan xahiş eləyirəm. İlham Əliyevdən xahiş eləyirəm. Ulu öndərimiz 93-cü ildə fərman verifdi. İlham Əliyev 2004-cü ildə fərman veribdi məcburi köçkünün şəraitini yaxşılaşdırmaq üçün. Hani bəs bunlar? Yoldaş prezident, sizin fərmanınıza baxmırlar. Baxmırlar. Buyur, məcburi köçkünün evini uçurdu, tökürlər yerə. Kadrlardan görünür ki, həqiqətən də inşa edilən tikiliz sökülüb. Xatırladaq ki, qanunvericiliyə görə bir mənalı olaraq artıq tikilmiş olan hər hansı bir tikilinin yalnız məhkəmə qərarı əsasında sökülməsi nəzərdə tutulub. Digər hallarda söküntünün aparılması öz başınalıqdır. Qarşı tərəflə əlaqə saxlamaq istəsək də istəyimiz baş tutmamışdır. Qarşı tərəf mövqeyini bildirə bilər. Müqabil Hüseyin, Sevda Baxtiyar qızı, Ümid TV. Bir heybət neft-qaz çıxartma idarəsinin əməkdaşları mən evimdə olmayaraq gəlib mənim qapımı açıblar, giriblər içəri, mənim evimi belə uçurduflar. Ruhi xəstəm var evimdə. Özüm məcburi köşkün, heç dövlətdə işləmirəm, heç bir şey. Xahiş eləm, buna köməli eləsiniz. İlham Əliyev, Respublika prokurorundan xahiş eləm, bu işlərə baxasınız. Mehriban xanıma, xahiş eləm sizdən. Qoymun bir məcburi köşkünlər ölə. Artıq dərəcədə sizdən xahiş edirəm.